20 sentyabr Azərbaycan neftçisinin peşə bayramıdır. Bu bayramı Azərbaycan neftçisinə ulu öndə Heydər Əliyev məşhurdur. Artıq 16 ildir ki, bugün hər il təntənə ilə qeyd olunur. 20 sentyabr həm də əsrin müqaviləsi adını almış möhtəşəm sazişi imzalandığı gündür. Neftçi peşəsi Azərbaycanda həmişə ən şərəfli peşələrdən biri hesab olunur. Thank you.
çıkalım.